Fevralın 23-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lentə aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Günün ikinci yarısından başlayaraq ara bir yağıntılı olacağı, gecəyə doğru isə bəzi yerlərdə sulu qara keçəcəyi ehtimalı var. Mülayim şimal-qərb küləyi axşama doğru ara bir güclənəcək. Havanın temperaturu gecə 3-5 istidir. Günün birinci yarısında 8 dək isti, axşama doğru 0.3 istiləcək. Atmosfer təzyiqi 760 mm suv sütunundan 766 mm suv sütununa yüksələcək. Nisbi rütubət 65-75 olacaq. Azərbaycanın rayonlarında gecə və səhər əsasən şimal və qərb rayonlarında, axşama doğru isə əksər rayonlarda arar bir yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var arar bir duman olacaq. Gəlb küləyi bəzi yerlərdə arı bir güclənəcək. Havanın temperaturu gecə 1.6, isti gündüz 8, 13 isti dağlarda gecə 7, 12 şaxda gündüz 0, 3 şaxda olacaq.